Mühterem Müslümanlar, en birinci təqvalı olmağıza çağırıram. Ve Allah subhanahu ta'ala həmçinin onun Resulü sallallahu aleyhi ve aleyhi ve sellem bize müminlerin sifatlarından haber verir. Ve ne için sifatlarından haber verir? Kim mümin olmak istiyor, geri o sifatlara malik olan. Çünkü mümin olmak hasan değil. Yani müəyyən sifətlərə malik olasan. Ondan sonra insan birinci müsəlman olur. O vaxt ki, Arabilər dedilər ki, biz mümin olduq. Allah subhanahu wa ta'ala rədd elədi ki, yox, din müsəlman olduq. O vaxt ki, iman qəlbimizdə tam, kamil olar, ondan sonra mümin olarsın. Hər bir insan birinci müsəlman olur. Və hər mümin müsəlmandır. Lakin hər müsəlman mümin deyil. Lakin mümin olmaq üçün sifətlər var. Müsəlman gəlir o sifətlərə malik ola. Və məsələn, Allah subhanahu taala Furqan surəsində 63-dən 77-ci ayəyə çən orada möminlərin sifətlərini bəyan edir. 63-cü ayədə buyurur Allah Teala: "Və ibadur rahmanellezina yemşuna alal ardı havna. Və iza xatabahumul cahilun qalu salama. Vellezina yabituna li rabbihim succadan və qiyama." 63-64-cü ayələr və s. ta 77-yəcə. Allah Subhanahu taala bu ayədə bu ayələrdə möminlərin sifətlərini bəyan edir. Deyir, mömin kimlərdir? Ona görə deyir ki, Rəhmanın qulları özünə tərəf çəkir. Şərəf üçün. Şərəfləndirmək üçün. Çünki mümin məqamı şərəfli məqamdır. Buyurur ki, ibadur rəhmən, Rəhmanın qulları yamşuna aləl ardı havna. Və birinci müminin sifətlərindən Allah subhanahu taala buyurur, onlar təvazükarlıqla gəzərlər. Yəni küçədə öz hərəkətlərində təvazükar olarlar. Bu, möminin ən birinci sifətlərindən biridir. Yəni, tələsməzlər, yavaş da gedməzlər, orta mövqeyi tutarlar daima, hətta yerişində. Allah subhanahu taala bizə təvazükarlıqdan xəbər verir, həmçinin onun rəsulu. Onun əksindən də xəbər verir, təkəbbürlükdən. Hansı ki, təvazükarlığın əksidir, təkəbbürlük və pisliyi bu əməli. Amma təvazükarlıq isə tərifləyib və deyib ki, o təvazükarlıqları sevər və onlarla olar daima. Və təvazükarlığın ən birinci əlaməti ibadətdir. Allaha ibadət. Çünki hər şeyin Allah'la başlamalıdır ən birinci. Ən birinci insan tanımalıdır Rəbbin. Hər şey. Və ən təvazükarlıq da qul ən birinci Allah yarısında etməlidir. Allah yarısında necə təvazükarlıq olmaq olar? İbadətlə. Ona görə şeytan lənətləndi. Təkəbbürlüyündən. O təvazükarlıq deməli möminin sifətlərindəndir. Ən böyük əlaməti ibadətdir. Şirkdən uzaq düşmək, uzaqlaşmaq, şirk etməmək. Və həmçinin əlamətlərindən təvazükarlığın haqqı qəbul eləmək. Haqqı qəbul eləmək, təvazükarlıq sifətinə nail olmaqdır. Həmçinin insanlara alçaq gözlə baxmamaq. İnsanlara qarşı pis baxmamaq insanlara. Özünü tərifləməmək. Həmçinin təvazükarlığın əlamətlərindən insanlarla münasibətdə gözəl əxlaq sahib olmaq. Uşaqla, böyüklə, gözəl münasibətdə. Fərq qoymamaq. Bu,
Harada işləyir və ya bunun pulu var və ya bu nəsə belədir, bu birisi belədir, fərq qoymamaq. Təvazukarlığın əlamətlərindəndir. Həmçinin möhtərəm müsəlmanlar, bu əməl təvazukarlığı insanı yüksəldər. Təkəbürlü isə əksinə. Və təvazukarlığı insanı yüksəldər. Həmçinin haqqa yönəldər. Həmçinin böyük əxlaq sahib edən insanı. Həm Allah qarşısında, həm insanlar qarşısında yaxşı edən insanı. Nəinki Allah sevər, insanlar da sevər o insanı. Təvazukarlığına görə. Və bu əməl peyğəmbərlərin əməlidir. Və peyğəmbərlər hamı təvazukar idi. Yoxdur peyğəmbər ki, görməmsən, eşitməmsən ki, hans, neyse təkəbürlü idilər. Allahu Ekber. Amma əksi isə möhtərəm müsəlmanlar təkəbürlü idi. Və peyğəmbər sağsın soruşdular, təkəbürlü nədir? Və dedi ki, təkəbürlü odur ki, və ya insan nə vaxt təkəbür olur? O vaxt olur ki, haqqı eşidəndə qəbul etməyə, inatkarlıq eləyə. Bəncini insanlara alçaq gözlə baxar. Təkəbürlük budur. O başqa hədisdə, sən Müslimdə. Yəni, bəs salasan buyurur ki, kimin qəlbində zərrəcən təkəbürlük olsa, daxil olmayacaq cənnətə. Allahu Akbar. Kimin qəlbində zərrəcən təkəbürlük olsa, Rasul salasan buyurur. Və gör təkəbürlük insan nəyə aparır? Zəlilliyə. Həm Allah Taala rəhmətindən uzaqdır. Həmçinin cəhənnəmə aparır. Ona görə peyğəmbərlər öz övladlarına həmçinin vəsiyyətlərindən biri idi. Təkəbbür olmasınlar, təvazökar olsunlar. Bu da Loğman. Loğman əleyhissalam. Allah Subhanahu taala vəlilərindən biri. Oğluna vəsiyyət eləyir. Allah subhanahu aleyhi xəbər verir. O, oğluna vəsiyyətin xəbər verir Quran-ı kərimdə. O vəsiyyətlərindən biri bu olur ki, axırıncı vəsiyyətlərindən وَلَا تُسَعِرْ خَدَّكَ لِلنَّاسِ İnsanlardan üzrü çevirmə. Yəni, insanlardan pis baxıb insanlara və s. üzrü çevirmə. وَلَا تَمْشِي فِي الْأَرْضِ مَرَحَا Və loğalana loğalana gəzmə yer üzündə. Yəni, təkəbürlüyü ilə, özündən razı və s. Çünki Allah subhanətə alə buyurur, İnnə Allahə lə yuhibbu kullə muxtəlin fəxur. Allah subhanətə alə özündən razı olan təkəbürlüyü sevməz. 19-cu ayda buyurur, Oğlan surəsində, Vaqsid fi məşik, yerişində orta yerişi götür. Yeriş, insan gəzəndə gəlir özünə fikir verə. Allah subhanətə alə neçə yerdə deyir, gəzəndə özə fikir ver. Yəni, tələsmə. Həmçində çox belə yavaş-yavaş da gedmə. Orta yerişlə ged. O yeriş riya olmasın, təkəbürlü. Və çox həddindən artıq zəlil yeriş də olmasın. O sonra vəsiyyətdə buyurur, Vəhdud min savtik. Həmçində çox qışqırma. İnsanlarla danışanda münafiqin əlamətlərindəndir. Xüsusən mübahisə ilə də qışqırmaq münafiqin əlamətlərindən. Mömin orta səslə danışmalıdır. İnsanlarla danışanda. Nə lazım böyle yavaş, nə də bəkdən, orta səslə, hamı işdə kifayətdir. Və sonra buyurur, İnnə Ankara l-əsvat ilə savt l-hamir. Çünki ən pis səs uzun qulağın səsidir. Ona görə Allah subhanahu taala Loğman əleyhissalamın Allah subhanahu taala övliyalarından birindən xəbər verir, necə oğluna vəsiyyət eləyir. Və əminə deyir ki, gəzişə fikir ver. Tələsmə. Çünki tələsmək səfihlərin gəlişidir. Amma tələsmək. Tələsə-tələsə qaçmaq. Və ya çox həddindən də artıq yavaş gəzmə, xəstələrin gəzişi.
İki gəziş də bəyənilməyib. İstənib. Lakin orta yerişlə yeri. Nə tələsmə, nə də yavaş-yavaş gəzmə. Ona görə sələf bəyənməzdilər. Özlərinə fikir verərdilər insan yeriyəndə, yerişlərinə. Ona görə Ömər ibn Xattab, radiyallahu anh, xilafətində çıxır, cavanat arasında görür ki, bir cavan oğlan yavaş gəzir. Deyir ki, nə olub sən, xəstələnməsən? Deyir ki, yox, əmirul müminin, xəstələnməmişəm. Və bu vaxt, Əli bin Əbi Talibin kürəkəni deyir ki, Ömər ibn Xattab, vurur onu belə, düzdür, yavaş belə, deyir, onda əgər hələ etsə, düz gəz günə, kişi gəlişi gəz, zəif gəzmə, və sələf bəyənməzdir. Çoxumuz fikir vermirik gəzəndə, fikir vermirik gəzişimizə, danışığımıza, insanlarla danışanda, münasibət, yaddan çıxıb. Allah subhanahu teala deyib, bələ fikir ver. Həmçinin o rəsulu, həmçinin sələf. Və sonra buyurur ki, çox da qışqırma insanlarla danışanda. Orta səslə danış. Çünki aqil insan bək qışqırmaz. Cəmaatla, insanla danışanda. Və oxşadır uzun qulağa. Ona görə Həsən Əl-Basri, rahiməhullah buyurur. Buyurur ki, rahiməhullah, müşriklər, yəni Qureyş, bək danışan insanı xoşlayardılar, fəxr görərdilər. Ləri iqiddir, bək danışır. Bax, Allah subhanətə Allah buyurdu ki, subhanallah, Allah subhanətə Allah, ayə nazir, əgər səs bək olma, onda uzun qulaq ən əfzəlimizdir. Çünki hamısından çox bək qışqırır. Ona görə mümin, gəlir özünə fikir verir əxlaqına. Hərəkətlərində, danışığında, baxışında və s. və s. O müminin sifətidir. Mənim müminin sifətlərinə təvazikallıqdır. Və müminə təkəbbürlük yaraşmaq, özünü datmaq, özünə lazı olmaq, insanlara pis baxmaq, təkəbbürlük ancaq Allah subhanətə ilə yaraşar. Odur ancaq bir dənə, mütəkəbbir. O təkəbbürlük ilə bilər. Onun sifətlərindəndir. Amma sən yox. Ona görə həmçinin təkəbbürlüyə səbəblər var, möhtərəm müsəlmanlar. Təkəbbürlüyə aparan səbəblər insanı. Ən səbəblərdən məsələn elm. Elm səbəb ola bilər, insan təkəbbürlüyə eləsin. Xüsusən, elmin birinci mərhələsində olanlar. Çünki İbn-i Qeym deyir, elm üç nə mərhələdir. Təkəbbürlüyün mərhələsi, təvazukallıq mərhələsi, üçüncü də mərhələ ki, mən heç nə bilmirəm. O birinci, 3-4 kitab oxuyan, düşüb ortaya fitva verən birinci mərhələdədir. Fitva verir. Hansı ki, İbn Teymiyyə, İbn Qeyyim, dünyanın günəşləri alimlər, hələ məsələlərdə qorxurdular, danışmırlar, ehtiyat edirlər. Allahu Akbar. 3-4 kitab oxuyan, durub fitva verir. Elm. Və ya elm ixlasla öyrənməyir. Təkəbbürlüyə səbəbdir. Həmçinin uzun qulağı oxşadıb. Allah subhanətə alə. Onlar ki, kitablar var, onlar ki, haqqı demirlər. Onlar ki, əməlləmirlər. Həmçinin uzun qulağı oxşadıb Rasul Sarsıq cümədə danışanı. Cümədə danışanı uzun qulağı oxşadıb Rasul Sarsıqla. Xütbə vaxtı. Həmçinin səbəbidir təkəbbürlüyə və ya təkəbbürlüyə aparan yollardan da biri insanın nəsəbi, ailəsi. Ola bilər kimsə, hansı ailədəndir təkəbbürlük. Allahu Əkbar. Nə olsun? Səbəbidir təkəbbürlüyə və ya mal. Səbəbidir insanı təkəbbürlük etməyinə və ya çoxlu ətrafında adamlar olmaq. Hədən görsən, 5-10 dəfə yığışır, çaşır adam. Mənə ətrafımda adamlar var. Mən hər şeyə qadirəm. Allahu Əkbar. Ona elə gəlir. Aydındır. Təkəbbürlüyün səbəblərindəndir.
Və təkəbbürlüyü ancaq Allah subhanətə alə layiqdir. Möminə yaraşmaz. Və bu ayənin yarısıdır. Və sonra Allah subhanətə alə buyurur, وَاِبَادُ الرَّحْمَانِ الَّذ۪ينَ يَمْشُونَ عَلَى الْاَرْضِ هَوْنَا Sonra buyurur, yani mümin necə gəzməlidir. Sonra buyurur, وَاِذَا خَاطَبُهُمُ الْجَاهِلُونَ قَالُوا سَلَامًا Eğer onlara cahil neyse dese, onlar diyorlar salam. Yani salam manası, yani ondan selamet olar o cahil. Yani onu cahil eğer neyse dese, o selamatla, selamatçılıkla ayrılan ondan. Heç denemez ona. Cahil olabilir neyse, cahiller neyse deyir, münafıklar veya münafıklara okşayanlar. Bizde de var elhamdülillah, bir de göz deyar. Danışırlar, Allahu Ekber. Ve istiyorlar pis fişir yaratsınlar. Münafıklar, onları okşayanlar. Gör ki məscid ne məscid isə, Allahu Ekber. Lakin, necə cavabım aldı? Esselamu Aleykum. Və belə. Onda laf yanır o. O vaxt ki, səfi. İstəyirsən, sənə isə cavab verirsən. Cavab vermək lazımdır. Qoy nə deyir, desin. Allah subhanətə və cavabını verəcək ona. Və ya səbirləmək lazımdır. Ona da var qəlbləri qaralar və s. Şübhə yayanlar və s. Məscidimizə qarşı. Susən. Olan hiləsi baş tutmayacaq. İnşallah. Və ki, pisliyi istəyirsə, hələ pisliyi də özü qalsın, özündə qalsın, ya Rəb. O pisliyi onu özünə et, ya Rəb. Və deyərlər, salam. Yəni, əgər səfih onları bir şey deyəndə, onlar səfihə o cür qaytarmazlar. Səfihə əxlaqla cavab verərlər, hisslənməməklə, helmlə. Bax, İbrahim Əleyhisselama atasına nəsiyyət edir, ata, nə bu ağaca, daşlara inanırsan? Bunlar nə fayda verir, nə də zərər, nə bunu ətrafına fırlanırsan? Bundan şəfa istəyirsən və ya vasitəçi qoşursan Allah subhanətə aləyə. Atası dedir, subhanallah, buna bax, bu da deyirsən, Abubəkir Məsidinin yerənlərdən deyir. Dedi, buna bax, gör, nə danışır. Sən bizim ilahlarımızı təhqirləyirsən. Səni vuracam. Belə demə. İbrahim əleyhissalam gör, nə cavab verir. Allahu Ekber. Deyir, əgər hələtsə ata, salamun aleykum. Mən sənə dua eləyəcəm. Allah-u Teala sənə bağışlasın. Allahu Ekber. Peyğəmbər əxlaqı. Peyğəmbər əxlaqı. Deməli, mümin belə olmalıdır. İnsana qarşı rəhimli və s. İslam odur mövdür, insanları vurmaq və s. Necə baş verir bəzi ölkələrdə patladırlar. Bəzi səfihlər. Bəzi hizbiçilər. Və İslamda pis surət. Gör ki, o patladan nəsə düzələcək. Allah əkbar. Əksinə kömək eləyir o. Kafirlərin xəbərlərinə. Ola da hər şey lazımdır. Göstərsinlər ki, baxın, ey İslam, ey dünya, siz İslamı qəbul eləmək istəyirsiniz. Hamı qəbul eləmək istəyir İslamı. Deyir, ya baxın, deyir, budur istəyir İslam. Budur, budur. İslam olandan sonra səni də patlatacaqlar. Onlar elə iblis, onlara bəyənilib ki, gör ki, bu İslamın xeyrinədir. Yox, İslamda öyle o. İbrahim əleyhissalam var, peyğəmbər əxlaqı. Bir ata, salamun aleykum. Yəni, salam, mən sənə heç edinmirəm. Sən məndən zərər görməzsən. Mən sənə üçün dua eləyəcəm, Allah-u Teala sənə bağışlasın. Lakin Allah-u Teala bağışlamadı. Və həmçin, sonra Allah subhanahu teala o müminin sifətlərindən Furqan surəsinin 34-cü ayəsində buyurur,
وَالَّذ۪ينَ يَب۪يتُونَ لِرَبِّهِمْ سُجَّدًا وَقِيَامًا Hemşi müminin sıfatlarından gecesi ibadetle keçirer, kıyam ile, secde ile. Müminin sıfatlarındandır. Yani gecenin bir hissesin. Şehde öptün geceni. Müminin gündüzü, gündüzünden haber verdi. Gündüz mümin ne olmalıdır? İndi ise gecesinden haber verdi. İbadet, elm müzakireliğe, ibadet ile bir hisseni. Gecenin bir hissesin lazım da öptün geceni. Dua ile. Bu da müminin gecesidir. Ve sonra devam edilir böyle ayet. Ta 77. ayetin Furkan suresi. Ve oku bu sureni. Hem de tercüme var. Oku o sıfatlara malik olduğunu. En birinci o sıfatlara kazan. Mümin olmak dinlendirmeydi. Geri emenle onu edesen ve Allah yanında birinci mümin olasan. İnsanlar karşısında yok. Allah karşısında olsan mümin, muhlis, ihlaslı, tekvalı, sadık, İnsanlar karşısında olacaksan, lakin insanlar karşısında fikir vermeye lazımdır insanlara. Sen insanlara göre eleme. Allah subhanahu teala göre ele. Onun için Allah subhanahu teala buyurur. Kasas suresi 55. ayet. وَاِذَا سَمِعُوا اللَّغْوَ اَعْرَضُ عَنْهُ وَقَالُوا لَنَا اَعْمَالُنَا وَلَكُمْ اَعْمَالُكُمْ سَلَامٌ عَلَيْكُمْ لَا نَفْتَغِ الْجَاهِنِينَ Kasas 55. O yüzden Allah subhanahu teala başka ile buyurur ki eğer boş boş şeyler eşitseler müminin sıfatlarından beyanlayıp eğer boş boş şey eşitseler diyerler durup Allah'a terkeleyende diyerler siz özünüz bilersiniz ben de özüm. Yani sizin kaldığınız yol özümüze ben de kaldığım yol özüme. Yani terkeleyen Allah'ın söhbetini söhbetten çıkar ve diğer selamun aleyküm selam olsun size. Yani menden eziyet görmezsiniz inşallah. Ve ben cahilleri cahillerle istemem oturduğum. Danışan. Kasas 55. O yüzden Allah subhanahu teala müminin bir neşe sıfatını beyanlayır. Allah subhanahu teala bu müminin sıfatlarına nail olanlardan etsin. Allah subhanahu teala bu işte bize kömeği olsun. Allah subhanahu teala Müslümanlara kömeği olsun. Allah subhanahu teala bizim ülkemizi yani Müslüman ülkenin hatadan, beladan korusun ya Rab. Allah o Müslümanlar ki xəstədirlər. Allah subhanahu teala şəfa versin. Allah subhanahu teala bizim məscidi və dəvətimizi fitnədən və fitnəklə qorusun. Və kim bizə pislik istəyirsə Allah subhanahu teala pisliyi onunla özünə etsin yalan. Aqulu həzə və astaghfirullah li və ləkum və lisəil müslimin min kulli dəm. Astaghfiruhu innəhu vəl-ğafurur rəhim.